Hazırda işğaldan azad olunmuş ərazilərdəki bütün infrastruktur bərpa edilir, ancaq Ermənistan tərəfindən həmin ərazilərin minalanması bu işlərin həyata keçirilməsinə və məcburi köçkünlərin öz doğma yurd yuvalarına qayıtmasına böyük maneçilik törədir. Bu fikirləri Milli Məclisin sədri Sayəbə Qəfərova ölkəmizdə səfərdə olan Almaniya Federal Parlamentinin vitse prezidenti Katrin Göring-Eckartın rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşü zamanı səsləndirib. Parlamentin spikeri əlavə edib ki, Azərbaycan region onda uzunmüddətli sülhün və sabitliyin təmin olunması istiqamətində səylərini davam etdirir. Bundestagın vitse prezidenti isə qanunverici orqanlar arasında əlaqələrin gücləndirilməsi, o cümlədən parlamentlər arası dostluq qrupları arasında əməkdaşlığın genişləndirilməsinin əhəmiyyəti barədə fikirlərini bölüşüb. Qonaq Azərbaycanda Avropaya qaz ixracı, peşə təhsili, mədəniyyət sahələrində əməkdaşlıq barədə də danışıb.